Herkese salam, YouTube kanalıma ve növbəti vloguma hoş gelmişsiniz xanımlar. Bugün sizlerle gecikmiş bir vlog paylaşacağım. Uzun müddətdir paylaşım edə bilmirdim. Fasiləyə səbəb isə biraz belə deyim, çox türklər deməli yoğun işləməyimdən əlaqədar idi. Bilirsiniz ki, mən təhsil müəssisəsində işləyirəm, dərslər açılıb. Bizim de işimiz təbii olarak çoxdur. Ona görə də əlimdə olan vlogları belə imkan eləyib, düzəldib paylaşa bilmirdim. Bugün axırı ki dedim, vlog paylaşım kanalım yoxsa baxış səviyyəsi düşəcək aşağı. Son vloglarıma yaxşı baxış sayıları gəlmişdi, abunələrim də artırdı. Ona görə dedim ki, yarıda qoymayım. Keçən həftə, ötən həftələrdən birində gəzintiyə çıxmışdıq. Əhmədlidəki gənc parkına getmişdik. Mən bu parkı çox bəyənirəm. Qızlar çox hədsiz mə gəlir. Hündürdür, havası yaxşıdır. Bu səfərdə gedəndə ümumiyyətlə belə soyuq idi, dəhşət külək əsirdi. Ağacların tərpənməyindən də bilirsiniz yəqin ki. Sadəcə olaraq artıq biz gedəndə hava qaranlıqdı. Elə belə gecə görüntülərini çəkdim. Uşaqlar biraz əyləndilər. Soyuq idi, çox da elə qalmadıq. Tez qayıtdıq evə. Əslində məktəb maşdan öncə getmişdik. Qızlı dediyim kimi videolar yığışıb qalıb, hələ də paylaşım edə bilməmişəm. Biraz uşaqlar əyləndilər. Artıq gec idi. Demək olar ki, pullu atraksiyonlar işləmirdi. Burada ümumiyyətlə pullu atraksiyonlar azdır. Belə yerlər var uşaqlar üçün. Oyun meydançaları var. Uşaqlar orada oynayırlar. Ola belə çox da adam yox idi. Qızlar növbəti gündən də çəkiliş etdim. Uğur bilirsiniz ki, rəqs dərnəyinə gedir. Rəqslə məşğuldur. Uşaqları rəqsə gətirmişəm. Bu yaxınlarda qonşumun uşaqları da bizim rəqs dərnəyinə yazılıblar. Bir həftə onlar uşaqları gətirirlər. Növbəti həftə biz uşaqları aparırıq. Yəni, növbəli şəkildə uşaqları aparıb gətiririk. Mərdəkan Mədəniyyət Sarayında məşğul olurlar. Qruplarının adı isə Azad Rəqs Qrupudur. Artıq bir ildir, bir ildən çoxdur. Bir il, iki ayda haradasa uğur rəqsə gedir. Rəqsin müddəti isə 5 illikdir. Düzdür, konkret olaraq rəqqəs olsun deyə qoymamışam. Təbii ki, məşğuliyyət olaraq gedir, məşğul olur uğur. Daha sonra evə gəldim. Kargolarım var idi. Sizlərsiz açmaq istəmədim. Girmişdim, amma hələ açmamışdım. Çünki imkan eləyib, video çəkiliş eləyə bilmirdim. Deməli, qızlar, trend yoldan alışveriş eləmişəm. Bir-bir hamısını açıb sizlərə göstərəcəm. Biraz çox alışveriş eləmişəm. Böyük alışverişdir demək olar ki. Belə bir eynək almışdım. Eynək görüntü olaraq gözəl idi, amma yəni keyfiyyət olaraq heç bəyənmədim qızlar. Artıq qırılıb eynək. Çantam da qırıldı və atdım. Haradasa 5-6 manata başa gəlmişdi və endirimdəykən almışdım. Nəysə ki, eynək xoşuma gəlmədi. Bu isə Stradivarusdan sadə bir zolaqlı tişörtdür. Burada görmüşdüm, bəyənmişdim. Burada qiyməti 21 manataydı. Oradan isə mən əldə elədim 13 manata. Bu isə pul qablarıdır, kaşlyoklar. Eşitmişəm ki, deyirlər ki, qırmızı rəng kaşlyoka pul tez-tez gəlir. Bunu eşitəndən bəri demək olar ki, mənim bütün kaşlyoklarım, qızlar, qırmızı rəngdir. Bu kaşlyokları da elə eyni mağazadan almışam və keyfiyyəti mükəmməldir. İkisinə bir yerdə gəlməyi ilə, yəni kargosu ilə filan bir yerdə 13 manata yaxın pul vermişəm. Biri belə böyükdür, böyük olanın telefon filan qoymaq üçün də hissəsi var, kartlar qoymaq üçün hissəsi var. Bu isə qəpikləri qoymaq üçündür.
balacanı balaca çantalarla götürmək üçün aldım. Böyüyü isə böyüklərlə götürməyə aldım. Növbəti paketi açıram. Bu isə zajımdır saç üçün. Amma qızlar tamam başqa bir 3 dənəli, bu formada 3 dənəli zajım sifariş vermişdim. Amma səhv göndərilmişdi. Sözün düzü mən də balaca bir şeydən ötürü qaytarma xidmətindən istifadə etmədim. Yəni, onu da istifadə eləyəcəm. Bir də belə bir şalvar almışdım. Limabel firmasından ilk dəfə sifariş verirdim qızlar. İndirimdə olan, yəni ucuzlu bir malı seçdim. Sırf yoxlamaq üçün, amma ki, çox gözəl gəldi, hədsiz gözəl gəldi. İnşallah növbəti dəfələrdə o firmadan cins şalvarlar sifariş edəcəm. Bu isə uğurun məktəbə geyinməsi üçün uğur aldığım ayaqqabıdır. Tony Black firmasının ketasıdır qızlar. Keta gəlməyi ilə bir yerdə 16 manata başa gəlib. Bütün bunları ümumiyyətlə deyim ki, endirimlə əldə etmişəm. Bir dənə Stradivarius'un köynəyi endirimdə deyil idi. Nəysə, alışverişim də bu qədər. Və növbəti günə keçirəm. Dərziyə gəlmişəm, qızlar sentyabrın 14-üdür və dərziyə gəlmişəm. Uğurun məktəb şalvarını gətirdim düzəltdirməyə. Keçən vlogda da vurğulamışdım ki, şalvar ən balaca ölçü almağımıza baxmayaraq yenə də böyüyüdü. Həm ayağını kəstirdim, həm biraz ayağı ümumiyyətlə yığıldı və belində yığdırdım. Daha sonra isə uğuru gətirdik saçını düzəltdirməyə. Bundan sonra qaçaqovlu günlərimiz başlayır. Bütün uşaqlara zehin açıqlığı arzulayıram bu ildə də. Valideynlərə də səbir diləyirəm. Ən başlıcası valideynlərə səbir diləyirəm. Dərs proqramı bilirsiniz ki, ağırdır, çətindir uşaqlar üçün. Amma nəyək məcburuq, eləməliyik. Yəni, çətin dövrlərimiz yenidən başladı. Evə qayıtdıq, gəldik. Artıq uşaqları da göndərdim yatmağa. Mən isə Uğurun səhərə, yəni ayın 15 üçün çantasını yığıram. Müəlliməmiz artıq WhatsApp qrupunda qeyd eləmişdi, nələr qoyun, nələr qoymayın. Qızlar, mən oğlumun dəftərlərini heç vaxt belə qoymuram. Yəni, birbaşa dəftərin üstünə üz çəkmirəm. Həmişə üzərinə ağ vərəq çəkirəm. Ağ vərəqin üstündən isə etiket yapışdırıram. Belə nakleyka formasında olanları nəzərdə tuturam. Onlardan yapışdırıb adıdır, familiyasıdır yazıram üstünə. O şəkildə qoyuram. Çünki üzərində yəni multik şəkilləri olan, nə bilim, personaj şəkilləri olan dəftərlərdir, filandır. İstər-istəməz uşağın diqqətini yayındırır. Amma bu dəftərləri niyə belə qoydum? Müəlliməmiz hər il rus dili və riyaziyyat dəftəri üçün özü xüsusi üzlər çıxartdırır uşaqlar üçün və ona görə də bu şəkildə qoydum ki, müəllimə özü üzü yapışdıracaqdı, təzdən bizə yəni göndərəcəkdi dəftərləri. Həm riyaziyyata, həm də rus dilinə 2 ədəd dəftər qoydum. 3-cü sinifdən artıq hüsnü xətt dəftərindən istifadə etmirlər. Bu il tək cızığı olan ana dili dəftərlərindən aldıq. Müəllimə tapşırmışdı ki, dəftərlərin içinə uşaqlarınızın adını, soyadını da yazın. Onları da bir-bir yazdım. İlk gün üçün müəllimə albom istəmişdi, rəsim albomu, rəngli karandaşlar istəmişdi. Rus dilindən, riyaziyyatdan dəftərlər və gündəliyini istəmişdi. Əslində, işə çıxdım, elədim deyə dəftərləri filan hələ üzləməmişdim. Bu yaxınlarda digər dəftərlərini də üzlədim hamısını. Amma inanışsız imkan eləyib çox şeyləri çəkə bilmirəm. Təbii ki, gündəlik olaraq evdə çox iş görülür. Mən həm çöldə iş görürəm, həm evdə iş görürəm. Amma yəni imkan eləyib çəkmək olmur da heç cürə. Bacardığımı çəkib sizinlə paylaşdım dedim. Bu da ki, ehtiyatda qoyduğum dəftərlər üçün qovluqdur. Bir ana dili, bir də riyaziyyat dəftəri qoyuram mütləq şəkildə. Həm deyirəm ki, ola bilər birdən dəftəri itər və yaxud da ki, yəni dərsin
ortasında, yəni artıq vərəqi bitmiş olar. Ya ümumiyyətlə tapşırmışam deyirəm olur. Yəni sinifdə kiminsə dəftəri ola bilər, bitər, qutarar. Onlara ver, istifadə eləsinlər. Flomasterlarını da açdım. Karandaşlarını artıq tökmüşdüm penala. Flomasterlarını da tökdüm penala və ruçka, karandaş. Bunlar üçün də ayrı bir penal qoyuram qızlar. Rəngli karandaşlar üçün ayrı, yəni bunlar üçün ayrı. Bir də onu bilmək istəyərdim ki, siz rəngli karandaşları necə göndərirsiniz? Mən məsəl üçün qutuda göndərmək istəmirəm və yaxud da gözüm axtarır, deyirəm, bəlkə nəsə bir xüsusi qutu falan olar. Alıb onu da qoyaram. Sizlər necə edirsiniz? Bu da Uğurun keçən ilki albomudur. Bu da onun çəkdiyi şəkillərdir. Keçən ilin sonluğunda almışdım bu albomu. Digəri bitmişdi, yenisini almışdım. Bizim müəlliməmizin çox gözəl bir xüsusiyyəti var, qızlar. Yəni, Allahıma şükür eləyirəm ki, həqiqətən biz gözəl müəlliməyə rast gəlmişik. Müəlliməmiz bizə hər şeyin yenisini, yəni hər şeyin ən təzəsini almağı tələb eləmir də bizdən. Məsəl üçün, albomdur, hər hansısa bir fəndən dəftərləridir. Keçən ildən qalma nə varsa, onları da istifadə etməyimizə icazə verir. Ona görə də mən hələ Uğura rəsm albomu almadım, qızlar. Vərəqləri çox idi. Dedim ki, bu ildə onu istifadə eləyər. Yəni, müəlliməmiz üçün problem deyil də, içi yazılıdır və yaxud da necə. Yəni, deyir, boş vərəqi varsa, keçənki dəftərlərdən də istifadə eləyə bilərsiniz. Yəni, müəlliməmiz çox anlayışlı müəllimədir. Tək ki, hamının övladın qarşısına o cürünə müəllimə çıxsın. Həqiqətən, yəni, müəllimin də vicdanlısı gözəldir. Bilirsiniz ki, indi hər cürə insanlar olduğu kimi, hər cürə müəllimlər də var. Yəni, müəllimlər tanıyırıq ki, uşaqları hansısa tədbirləri keçirtməyə məcbur eləyirlər. Yəni, müxtəlif şeylər çox eşidirik də. Amma bizim müəlliməmiz qəti şəkildə elə deyil. Belə, bu da gündəliyidir. Gündəliyini də üzdədim. Gündəlikdə ki, bunu müəlliməmiz tapşırmışdı almağı və dönə-dönə tapşırmışdı ki, taxta üzdə olanlardan almayın. Çünki uşaqlara ağırlıq eləyir. Məsəl üçün, bizim müəlliməmiz təkərli çantalarda istifadə eləməyə qoymur. Çünki mən o çantalardan ümumiyyətlə nə yalan deyim, xoşlamıram, bəyənmirəm o çantaları. Həmişə çanta alanda istər özümə, istər uşaqlara çalışıram ki, çantanın özü yüngül olsun. Onsuz da biz kifayət qədər uşaqlara kitabda, dəftərdə qoyuruq. Kifayət qədər, yəni, ağır olur. O sumqalar da, o çantalar da hədsiz ağır olduqlarına görə fikirləşirəm ki, yüngül çantalar seçmək lazımdır və müəlliməmiz də qoymur, deyir, ikinci mərtəbədə olur dərsləri, yəni sinif otağı ikinci mərtəbədədir. Bəzi uşaqlar daşıya bilmirlər, ona görə yəni ən xırda detalı belə düşünən müəlliməmiz var bizim. Səhərsi günə qora yeməyə popkek almışdım, onu qoydum, bir də belə A4-ün stikerləri var idi. Bunu iş yoldaşım gətirmişdi mənim üçün, sağ olsun. Onun oğlu da bu A4-ün açitiri də, rusca belə deyirlər. Onun fanatıdır, mənim oğlum da o qrupun fanatıdır. Sağ olsun, gətirmişdi. Uğura göstərməmişdim, sürpriz olsun deyə belə lunchboxun içinə yapışdırdım. Suyunu da artıq axşamdan tökdüm. Hələ ki, yəni, soyuqlar düşməyib deyə isti su qoymağa ehtiyac yoxdur. Elə sadəcə olaraq qaynanmış su qoydum. Lunchboxdu, sonra termosdu, belə şeylər bu il almadım qızlar. Keçən ildən qalmalarını istifadə edirik. Nə qədər də istifadə edəriksə, o qədər gedər. Amma termos artıq, deyəsən, ömrünü bitirir. Nəsə bu termos yaxşı çıxmadı. Onları da yerləşdirdim. Bir də çantasına mütləq şəkildə uşaqların nəm salfetka və quru salfetka qoyuram. Müəlliməmiz də bunu tapşırıb ki, çünki texnologiya dərsindən sonra lazım olur. Onları da yerləşdirdim. Artıq çantası sabaha hazırdır. Sabah mən özüm gedə bilməyəcəm. İşdə olacam yəni. Ona görə atası çalışacaq ki, gəlsin, aparsın.
Daha sonra keçdim köynəyini ütüləməyə. Şalvarını dərzi sağ olsun, yaxşıca ütülüyü vermişdi. Mən də keçdim köynəyini ütüləməyə. Yumuşdum, yudum, qurutdum. Onu deyim ki, çox da belə qırışan materialı yoxdur. Hələ ki, ağzı gözü də əyilmədi, belə deyim. İnşallah ki, belə də davam eləyər. Tərs üzünə ütülədim. Amma ağ rəngdə də nə qədər də olmasa, çirklənməsi falan çox olacaq. Keçən mavi dəst geyinirdilər. Mavi köynək, boz şalvar. Mən o formalardan daha, belə deyim, məmnunuydum. Nəinki bunlardan. Bunlar həm çox sadə görsənir. Sanki gözümə sıradan kimi görsənir də. Həm də ki, bir ləkələnmə məsələsinə görə. Tək qələm ləkəsi deyil. Ümumiyyətlə, ağ üstünə nə düşdü, o dəqiqə bildirir də. Ona görə heç istəmirdim ki, bu formanı seçsinlər. Başqa rəngli formalar da var. Digər, yəni məktəblərin uşaqlarında görürəm. Bizə heç onlardan deyilməmişdi. Biz ancaq təklif olundu ağ və mavi dəst. Biz də belə, daha doğrusu biz seçmədik. Məktəbin qərarı oldu ki, hamı ağ rəng giyinsin. Yoxsa keçənlərin, məsəl üçün, 1-4-cü sinif arası mavi dəst geyinirdilər. 5-dən 11-ə qədər isə ağ dəst geyinirdilər. Məncə elə olmağı daha yaxşı olardı qızlar. Sanki elə bir seçilirdi də. Uğru qoymuşam yatmağa, hələ yatmayıb. Bu isə sentyabrın 15-dən olan görüntülərdir. Bizim 3-cü sinifdə ilk günümüzdür. Çəklişləri bura yerləşdirim, yadigar qalsın istəyirəm. Bu il yenə də deyirəm, bütün övladlara bol-bol uğurlar arzulayıram. Читать слова.